Bu portta elektrik şirketinin işi o zaman güzeller çünkü değerli Nurlu Seher TV izleyicileri, biz problemle bağlı Şəkil rayonu Böyük Dəhnə kəndindəyik. Məmmədov Əsədullanın həyətindəyik. Yadınızdadırsa, müxtəlif vaxtlarda internet şəbəkəsində biz Murabın ikisində baş verən faciəli hadisə barədə məlumat yaymışdıq. Hətta bu məlumatla bağlı mən özüm zərər çəkən tərəflə bir yerdə Şəki rayonu işıq idarəsində və müxtəlif yerlərdə olduq. 10.000 voltluq gərginlikdə olan elektrik xətti bir neçə həyətin tən ortasından keçir və bu xəttdə haqqında kənd adamları, həmin yüksək gərginlik xəttinin altında yaşayan ailə üzvləri dəfələrlə müraciət ünvanlayıblar müxtəliflərdə. Heç vaxtı bu müraciətlərə müsbət cavab verilməyib və nəticədə noyabrın ikisində böyük bir tikili yanaraq məhv oldu və yaxşı ki, insan ikisi ilə nəticələnməyib. Dəfələrlə biz bu və ya digər hadisələrlə bağlı həm şəxsi, həm də müxtəlif qəzetlərdə işləyərkən, fəaliyyət göstərərkən rəhbərliyi məlumatlandırmışdır. Təəssüf ki, onlar yalnız bir işlə məşğul olur. Hansı yolla olur olsun, vətəndaş hansı ziyanlığı çəkir çəksin, çirkin işlərini davam etdirdilər. Fikir verirsinizmi? Az qala əlini uzatsan, bu naqillərə çatar. 10.000 voltluq gərginliklə gedən naqilin altında biz dayanmışıq bu vəziyyətdə. Kim zəmanət verə bilər ki, bu qətlərin törətdiyi fəsadda geniş miqyaslı ola bilər. Buna görə də dövlət rəhbərliyi bu işin fövqündə olmalıdır. Şəki rayonunda Azərişığın rəhbərliyinin illərlə Şəki cəmatının başını açdığı oyunlarla bağlı komissiya yaratmalıdır, maraqlanmalıdır. Biz dəfələrlə bu məsələni qaldırmışıq. Hətta mən bir mətbuat rəhbəri kimi, regional şöbənin rəisi günü-gün orta vaxtı mən həqiqətlərə dediyimə görə, problemləri qaldırılma görə insan oğruluna cəng elədi. Mən bütün orqanlara məlumat verdim. Nəticə bilinmədi. Belə olmaz axı. Axırda elə bir şərait yaranır ki, vətəndaş dövlətdən narazı qalır. Bu, məncə, rəhbərliyə lazım deyil. Vaxtında bu problemlər həll olunmalıdır və vətəndaş rahat öz evində yaşamalıdır. Budur. Xətləri görürsünüz. Yüksək gərginlik xətlər. Bir neçə həyətin içində 21-ci əsr çox qaraqlı bir mənzərədir ki, indiki vəziyyətdə bu boyda dövlətimiz bu orqanlar üçün nə qədər vəsait ayırır, nə qədər işçilər dövlətdən maaş alır. Bəhanələr gətirirlər ki, siz niyə bu həyətinizdə hansısa bir tikilini tikmişsiniz? Başa düşə bilmirəm. 30 il, 40 il bir həyətdə, qanuni qaydada məskunlaşıb, özü üçün tikili tikən adamlar haradan bilir ki, bunun üstündən keçən naqillər hansı gərginlikdə hara gedir, hansı fəsadlar törədə bilər. Məsələ burasındadır ki, indiki vəziyyətdə hamı Şəki rayonunda işıq idarəsi, qaz idarəsi, bunların bu hərəkətləri haqqında bütün orqanlara məlumat verir, nəticə olmur. Niyə görə? Gözləyirlər ki, hər hansı bir faciəli hadisə baş versin, insan ölümü ilə nəticələsin, ondan sonra dövlət orqanları buna münasibət bildirsin. Biz xahiş edirik Azərişıq rəhbərliyindən, Respublika Prezident Administrasiyasından belə şey olmaz. Bu kənddə minlərlə ev var. Nə qədər İnsanlar var, bunların həyatı təhlükə altındadır. Xahiş edirik, bu işlə bağlı dövlət səviyyəsində tədbirlər görürsün.
Nəsib müəllim, elektrik enerjisi ilə bağlı bu problemdə biz sizin kəndinizdəyik. Bu məsələni eşitdikdən sonra qərara gəldik ki, sizdən də müəyyən argumentləri əldə edək ki, bizim dediklərimiz həqiqətə uyğun olsun. Noyabrın ikisində baş verən faciədən sonra biz fikirləşirdik ki, Şəki elektrik şəbəkəsinin işçiləri ciddi bu işə əlzəm çəkər. Belə görürük ki, uzun müddət keçməsinə baxmayaraq heç bir iş görülmədi və bu təhlükə indi də davam edir. Bilmək istəyərdik, bu barədə siz lazımi orqanlara, lazımi rəhbərliyə məlumat vermişsinizmi və cavab nə olur? Bu ayın, yanvar ayının 23-də deyək ki, bu hadisə təkrarlandı bizim aşağı liniyada. Liniya qırıldı, düşdü, yanğın təhlükəsi əmələ gəldi. Mən Şəki elektrik şəbəkəsinin müvafiq orqanlarına xəbərdarlıq elədim. Yerli icra nümayəndəsinə dəfələrlə gəldilər, baxdılar, dedilər ki, bu xətt burdan çıxmalı, hökmən. Və həmin gündə, deyək ki, yolda bir neçə quyu da qaldılar. Bu gediş gedəndilər. Sonradan mən icra nümayəndəsinə, icra başçısına məktub yazdım, Eyxan müəllim. Məktuba da, demək, yanvar ayın 27-sində yazdım. Aprel ayının ortada qutaracağında məktuba cavab gəldi ki, aprel ayının 2-ci 15 günlüyündə bu şey həll olasıdır. Yəni, gəlib oradan liniya götürürsünüz, daha sizin bu təlaşınıza son qoyulam. Hələ də gəlirlər, yenə də gəlirlər. Xəttə heylə durur. Mən də daha əlaçsız qalıb, onu təhəri bacardığım kimi bir bağlarda, binada üstündən oyduləmişəm ki, amandır günü görək bu işin axırı nə oldu. Vəziyyət belə son dərəcə kritik olaraq qalır. Çox sağ olun, biz hesab edirik ki, bizim söhbətimizi nəinki Şəki rəhbərliyə, bütün Respublika rəhbərliyə, əlaqələr təşkilatlar dinləyəcək və təcili tədbirlər görəcək. Çünki indiki vaxtda Azərbaycanın bugünkü dövründə bu hadisələri eşitmək, bu şeyləri görmək həqiqətən gülüşdür, biabırçılıqdır. İnanırıq ki, hesab edirik ki, bu işə ciddi yanaşılıq tədbir görüləcək və nəticə barədə biz özümüz maraqlı olacaq və uzun müddət keçsə, təkcə jurnalist kimi yox, həm də vətəndaş kimi digər kütləvi informasiya vasitələrində bu işə cəlb edəcək.